Gürcüstanda yenidən epidemioloji vəziyyət dəyişib. Son bir neçə gün ərzində ölkə üzrə virusa yoluxanların ümumi sayında artım müşahidə olunur. Azərbaycanlıların yaşadığı Qaracallar, Ağtəhlə və Qaratəhlə kəndləri isə ağırlaşan vəziyyətlə bağlı tam təcrid oluna bilər. Bu barədə Press Club TV Gürcüstanda fəaliyyət göstərən 24 News G internet portalının rəhbəri Azər Məmmədov məlumat verib. Gürcüstanda ötən günlərlə müqayisədə virusa yoluxanların ümumi sayında artım müşahidə olunur. Belə ki, ötən həftə ölkə üzrə yoluxanların sayı 4-5 nəfər qeydə alınırdısa, son günlər bu say 20-dən artıq müşahidə olunur. Son 2 gündür isə soydaşlarımızın yığcam yaşadığı Qardabani rayonunda demək olar ki, vəziyyət gərginləşib. Belə ki, Qardabani bələdiyyəsində son bir həftə ərzində ümumi yoluxanların sayı 36 nəfərə çatıb. Yoluxma halları əsasən soydaşlarımızın yaşadığı Qaracalar, Ağtəhlə, Qaratəhlə kəndlərində qeydə alınır. Eyni zamanda gürcülərin yaşadığı Qaçyani qəsəbəsində də bu vəziyyət müşahidə olunur. Hökumətin Dövlət Qurumlararası Koordinasiya Şurasının qərarı ilə bugündən etibarən Qaracalar, Ağtəhlə və Qaratəhlə kəndlərinin və Qaçyani qəsəbəsinin giriş çıxışlarında hüquq mühafizə orqanları səfərbər olunub. İnsanlar termoskinikdən keçirilir, avtomobillər isə dezinfeksiya olunurlar və əhali arasında isə kütləvi, iri miqyaslı testlərin keçirilməsi davam etdirilir. Bununla yanaşı, baş nazir bu gün açıqlama verərək Georgi Qaxariya bildirib ki, adı çəkilən kəndlərdə epidemioloji vəziyyətin pisləşəcəyi təqdirdə kəndlərin karantinə alınacağı istisna olunmur. Bundan öncə Gürcüstanda cəmi bir məntəqədə Azərbaycanlıların yığcam yaşadığı Bolnis rayonunun Muşivani, Dəllər kəndində sərt karantin rejimi hökm sürürdü. Dəllər kəndində indiyə də 80 yoluxma faktı qeydə alınmışdı. Xatırladaq ki, Dəllər kəndində sərt karantin rejimi aprelin 25-də tətbiq edilib. Gürcüstanda koronavirusa yoluxanların sayı 1085-ə çatıb. Hazırda 5724 nəfər karantində saxlanılır. 247 nəfər isə stasionar şəraitdə müalicə olunur. Qonşu ölkədə virusa yoluxanlardan 907 nəfər sağalıb, 16 nəfər isə vəfat edib.